Mən ona görə deyirəm, dediyim ondan ibarətdir. Bu pandemiyayla da bağlı məsələlərdə müəyyən qədər məhdudiyyətlər qoyurlar. Beynəlxalq konvensiyalara, ölkə qanunlarına əsasən jurnalistlər gedər, gələ bilər. Bundan istifadə edib jurnalistlərin niyə görə qanun haqları məhdudlaşdırılır? Hələ demirəm ki, onlar, o 190 manatdan onlara niyə verilmir, əziyyət çəkir. Onlar üçün demirəm, jurnalistlərin çox içməyə xoş gəlmir. Və ona görə də mən xahiş edirəm, hökumət təmiz bu məsələyə köklü dəyişiklik eləsin.